Salam, mən Ziyam. Bu videoda sizlərə öz haqqımda danışacağım. Yəni həyat hekayəm haqqında. Bu video qısacası mənim haqqımda məlumat videosudur. Və ilk bundan başlamaq istəyirəm. Mən 10 noyabr 2011-də dünyaya gəlmişəm. Dünyaya gəlməm çox asan olub və sakit uşaq olmuşam da ona görə. Uşaqlığımı elə də deyəmməm. Yəni 1 ilə 4-5 yaş arası mən dinc olmuşam da yəni. Amma 5 yaşından sonra bu problem məndə düzəlib. O da yəni dövrlə bağlıdır da indi. Qısacası bunu deyə bilərəm. Daha sonra mən anadan gəlmə gözümdə problem olub. Sonra sümüklərim çox pis olub. Daha əzələ boşluğu. Əzələ boşluğuma. Bir də gec danışmışam, ən önəmlisi. Bu simptomlar olduğuna görə belə uşaq olmuşam da. Amma sonradan düzəlmişəm. Düzdür, bu bir neçə əməliyyatla baş verib da yəni. O bəzi insanlara düşünə bilər ki, mən özüm bilərək elə danışıram, amma məndən asılı olan bir şey deyil. Yəni əslində mənim gec danışmamla bağlı bir şeylər. Yəni bir çox həkim mənə tövsiyə edir ki, get kitab oxu falan. Daha düzələcək. Mən də eləməmişəm, ona görə belə. Gözümün dağından gəlmə belə olduğunu deyə bilərəm, mirvari suyla. Uşaqlıqda bunun dağından fərq edib. Yəni yoxsa həkimlərin özü fərq edəməyib ki. Və belə pis olduğunda. Yəni mənim bu günlərə gəlməyim əslində valideynlərimin çox böyük bir rol olub. Bir də Allahın. Onlara qarşısında baş əyirəm doğrudanla. Çox yaxşı ki varlar da, yəni valideynlərim. Bir dənə haqqında deyəcəyim. Yəni hər bir insanın depressiv olduğu bir dövr var da. Məndə də bu dövr 10 ilə 12 yaş arasında olub da. Depressiyaya düşmüşəm falan. Bunun da səbəbi yəni sosial problemlərdir də yəni. Yəni dostum olmayıb onca. Düzdür, danışdığım adamlar çox olur. Dost sözünün mənası daha başqa şeydir də. Yəni indiki dövrdə kimsə dost deyə bilməzsən, prosta tanış deyə bilərsən. Yəni belədir. Yəni karyeramda desək, mən TikToka 2023-də başlamışam, yəni ilk hesabda. Hesabda da üzümü göstərmirdim də yəni. Deyəsən dini videolardı ya da o birisi video kontekləri idi. Üzümü göstərmədən 1000 takipçi olmuşdum da, bacarmışdım. Bu hesabda sonra istifadə eləmədim. Başqa məqsədlər üçün qaldı belə. Bir dənə də hesabım vardı, orada üzümü göstərirdim falan. Hesab spama düşmədi, amma mənlik bir şey deyildi. Hesabım belə deyim, parolunu itirdim, özünü itirdim. Ona görə elə oldu. Bir də bunu deyə bilərəm ki, YouTube'da çəkirdim mən. Oyun videolarda, yəni elə də çox bir şey yoxdur. Dublaj videoları, Bir də bazı vayınlar. Onlar da təzahürat edirəm, yəni indi eləmirəm ki. Yox, indi əvvəllər eləmirdim də yəni. Heç üzümü də göstərirdim. Səssiz, yəni ilk videom elə olub. Daha yəni qorxmuşam falan. Yəni da anksiyetem olub da verdim. Yəni asosiallıqdan oldu nədir? O vaxt elə idi. Biraz utancaq adamım da önce. Yalan deyim, amma sakit adamım. Yəni xarakterizə olmaqdan. Yəni sonra nə deyə bilərəm? Əsas məsələ. Mən elə adamlar görmüşəm ki, sosial deney
oraq eləməyə ehtiyac yoxdur eksperimentdə yəni. Mən bilirəm ki, onlar hər şeyə belə deyim, kompleks edirlər. Hər şeyə, rəngə, nə bilim, görünüşə, dəri rənginə. Yəni, bu ırqçılıqdır, yəni bu düşüncəsizlikdir. Bəlkə o adamın öz seçimidir, dini, dili, irqi. Belə şeylərlə bəzi insanlar zəhləsi gedir də. Bu biabırçılıqdır. İndiki dövrdə oğlanların çox qorxur ki, bənövşə rəng geymək, qırmızı rəng geymək. Elə adamlar var ki, durabın rənginə görə onları aşağılayır, deyirsən, oğlan deyirsən, nə bilim mən. Əslində elə deyil, yəni doğrudan da. Bunu səmimi deyirəm də, yəni. Kimsə söz atmaq məqsədində demirəm ki, tabii ki də. Yəni, bu arada haqqı belədir də. Yəni, bu əslində əvvəllər belə olmuyor. Yəni, oğlanlar bənövşəyə geyinmiş, qızlar da göydə, yəni, o pişirən çaraq dedim. Amma elə zamanı keçsə dəyişdi. Hə, misal üçün əvvəllər oğlanlar çox qızlar sevirlər, indi isə arıq qızlar. Neysə zamanın dəyişməsi ilə bağlı deyil, insanların zövqlərinin dəyişməsi ilə bağlıdır. Yəni, zamanın günahı yoxdur, doğrudan da. Özüm haqqında sonra nə deyə bilərəm? Orta yaxşı oxuyuram, indilərdə də yəni. 7-8 sinif olaraq. Hə, bir də 8-də oxuyuram, onu da unutmamaq lazımdır. Məktəbim yaxındır. Çox yaxın, 20-30 dəqiqə bir yol var. İndi ipucu vermək istəməm. Nəysə də, yəni, belə deyə bilərəm ki, mən qiymət üçün oxumuşam da demək olar ki. Yəni, gündəliyimi göstərsəm, onu görərdiniz, amma məncə ehtiyac yoxdur. Yəni, dəyişək bir işim olur və məncə işi yaraya bilərdim. Yəni, aylıq qiymətlərə, summativə təsir edir. Biraz da olsa. Məndə təhdidimdən artıq çox idi da, yəni. Bilmirəm niyə belədir, amma olsun. Bir də mənim çox güməyin hesabım var, yəni dəxlisiz məlumat. Rəsm çəkməyi sevirəm. Suyu da sevirəm. Və sosial da, yəni. Hə, bir də bəzi şeylər deyəcəkdim. Misal üçün, yüksəlik qorxum var. Bəzi heyvanlardan qorxuram, ilanza. Bir çox qızda belədir, amma olsun. Yenə də dedim. Əslində bu videoda çox tez gəlməliydi, amma alınmadı da, yəni. Heyf ki. Həm də bu videoma vlog kimi çəkəcəkdim. Nəsə gəzirmişdim, amma alınmadı. Əgər sosial eksperiment eləməyimi istəyirsə, yorumlara yazarsınız. Nə yadımdan çıxdı? Rəylər. Bəzi rəy yazanlara deyirəm, niyə belə edirsiniz axı? Yəni, mən neyinirəm ki, videolarımda? Düzdür, yaxşı şeylərə təbliğ eləmirəm, amma qeyri-orta şeylərdir, yəni. Çox pis şeylərdə deyil. Yəni, çox pis oldu. Və siz bu videoya baxsanız o şeylərə yazılma, yəni başa düşər də bəzi şeylərə. Mən də ayaq uydurmağa çalışıram da, yəni bu sosial media. Çox profesional deyil, amma mən video çəkir baxımdan da eləməyin. Yəni, siz bunu eləyərək bir şey qazanmırsınız. Mən heç vecimə almıram belə şeylərə. Yəni, vecimə alana mənim elə xasiyyətim yoxdur da, yəni. Kimsənin fikri ilə durub oturan adam deyirəm, mənim öz fikirlərim var. Bir də hansı fəndi sevirəm? Tarixi sevirəm ən çox. Yəni, oxu fənlərdə. Ədəbiyyatsa. Yəni, mən hekayə danışmağı falan sevirəm deyə
Diyaloq qurmalarım yaxşıdır da. Mətndən özümdən bir şeylə uydura bilirəm. Elə bacarığım var. Rəsm çəkməyi demişdim. Yəni bu qədər də Fəndora. Bir də ingilis dili. Mən necə unutdum axı. Dəhşət sevirəm. Hətta ingilis dillə yatıb ingilis dilini unuduram. O dərəcədə qəşəngəm. Bilmirəm bu sevgi ardınca. Bəlkə müəlliməm qəşəngdir. O da ola bilər. Yəni nə deyəcəkdim görəsən? Çünki mən mətn zat hazırlamıram deyə video çəkəndə. Arada bir belə düşünürəm də. Ki nə deyim? Çox arada bir var. Bir də belə bir tikim var. Hardasa görəm nəsə israfçılıq olunur, tez qaçıram o həll eləməyə. Görəm ki, kranda çıxdı, işıq yanını qalır. Belə pis bir tikim var. Başıma biraz problem atır, yəni. Çox yox. Bir də ikinci qan qrup, niyə dedim bilmirəm. Ən çox sevdiyim rənglər hansılardır? Göy, qırmızı, qara, ağ, bir də sarı. Bu qədər. Hansı dilləri bilirəm. Çox absurd da. Deyim ya yox. İngilis dili, rus dili, türk dili, biraz İspanca. Çox yox. Biraz rəqəmlərini yaxşı bilirəm. Birazdan sayacağım hətta. Yəni bu qədər. Bir də rəqəm dilində yazmağı bilirəm. Rəqəmsaldan gəlir. O da kodlaşdırma deyil də, yəni. Az-maz bilirəm. Hətta gəlin sizə sayım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 15, sonra nə deyim? Yadımdan çıxdı sonra. Amma bilirəm ki, 6, 7, 8, 9, bir də 20 var. Sonra 30 da var. Əslində belə gedir də sistem olaraq. Bu bütün dillərdə mən bilmirəm. İngilis dilində də belədir. Yəni ilk 20'lik çox çətin olur, amma ondan sonrası asandır. Məsəl üçün 31, 32, 33, 34. Belə gedir də yəni. Bilmirəm bütün dilləri. Nəyəsə çox uzatdım bu yerini. Böyüyəndə də proqramist olmaq istəyərdim. Dəhşət sevirəm. Bunun da hekayəsini gəlib danışım da. Deməli, 5-6 yaşım var idi o vaxtı. Bu sevginin başladığı vaxtlarda telefona. Yəni anamın telefonuna nəsə olmuşdu. Öyle ağ rəngli işarə gəlmişdi. Mən də dedim ki, nə işarədir? Tez bir dənə baxdım və həll oldu da. Sonra şoka düşdüm. Gör mən nə qədər saf idim ki, o vaxt YouTube'un varlığını belə bilmirdim. Instagram'da. Çox dəhşətdir yəni. Bilmirdim. Bilsizin hardan kəşfədim. Biraz ki baxdım televizor gəlib, ondan sonra kəşfədim. Hələ. Yəni belədir də. Bilmirəm, çox anormal bir şeydir bu kəşfədim, amma olsun. Bu arada bu mənim ilk uzun videomdur. Bunu da biraz bir də bunu demək istəyərdim. Vine videolar gələcək, oyun videolar gələcək, dublaj videolar gələcək. Sonra rəsm videolar da gələcək inşallah. Video kontentlərində bunlardır yəni. Hansı oyunlar daha çox oynanır? Brawl Stars, Clash Royale, Clash of Clans, Squid Busters. Yəni belə də. Yəni düz Squid Busters çox oynanır. Brawl Stars'ı 2021'də başladı yəni. Bas sezonuydu deyəsən, eş sezon arası. Elə yadıma gəlir. Bu hesablarımın da ikisini itirdim. Yoxsa var idi.
Çox boş danışdım ama olsun ya. Bir də mən işə tez-tez edirəm. Bunu da deyim və özəlliyimdir. Niyə də olmasın ki də. Əslində yəni gözümü istəsəm özüm sağlada bilərəm, amma biraz çətin bir şeydir. Də. Aslında vlog videoları da gələ bilər, eğer istəsəz də. Kısacası. Neyse, görüşərik. Bir günlük videom bu kadar idi. Ama bunu da demək istəyirəm ki, o yazanlar rəylər yazmasın da. Çünki vecimə almayacam. Həm də çox bezdim axı. Bunu da unutmamış deyim. Yəni zayıf insanlar pis şeyler yazmağı sevirlər. Ya da kimsə pisrə yazmağı sevirlər. Güclü insanlar elə şeylər əmirlər. Yəni siz görürsünüz ki, güclü adam əgər eləsə də getsin zayıf adama sataşsın, nəsə eləsin. Bunu zayıf adamlar eləyə bilər. Yəni bilmirlər ki, o zayıf kimi baxdığı adamlar onlardan da güclüdür. Yəni bunu da unutmayasınız. Təbii ki, onu eləyənlərə deyirəm. Nəysə, görüşərik. İnşallah hər şey yaxşı olar. Video çəkməyə davam edərəm. TikTok'u biraz bırakın, çünki hesabımı və YouTube'a və Instagram'a da başlamış oldum. Instagram'da rekord videom 700 minə yaxın izləndi. Bunu da deyim də, TikTok'da da ən çox 70 min izlənmişdi. YouTube'da da ən çox 3000 var idi, məncə 2 ilə 3000 arası. Deyim niyə YouTube'da belə? Çünki algoritması o qədər də qabağa atmır. Ama bu diğer platformlarda belə deyil. TikTok və Instagram içində. TikTok'da deyəsən dəhşət elə bir şey var, izləmə baxımında. Yəni elədir. Və ən pis kütlə TikTok kütləsidir. Bunu da şəkilləmişəm. Yəni Instagramda belə mənim elə kütləm yoxdur da. Düzdür, var ya 60 nəfərdə çox yox. Yəni qısacası bu. Sağ olun uşaqlar, görüşərik. Allah amanında qalın.